Ukraynanın Mariupol şəhərində dram teatrının binasının bombalanması nəticəsində 300-ə yaxın insan həlak olub. Bu barədə Mariupol şəhərinin şurası məlumat yayıb. Stat: Təəssüf ki, günə pis xəbərlə başlayırıq. Şahidlərin bildirdiyinə görə Mariupol dram teatrının Rusiya təyyarəsi tərəfindən bombalanması nəticəsində 300-ə yaxın adam həlak olub. Statın sonu. Şəhər şurasından xatırladılıb ki, teatrın binası qarşısındakı nəhəng uşaqlar yazısı da Rusiya qoşunlarını dayandırmayıb. Xatırladaq ki, daha əvvəl Yunyan martın 16-sında Rusiya təyyarəsinin Mariupolda yüzlərlə mülki şəxsin gizləndiyi dram teatrının binasına bomba attığını yazmışdı. Sığınacağa giriş dağıntılarla bağlanıb və ateşin davam etməsi səbəbindən uzun müddət xəsarət alanlar barədə məlumat olmayıb.